Medical Media təqdim edir. Nevronorm, sakitlik haqqınızda. Mən bilmirdim ki, bu qədər soyuqdur. Bilsəydim, studiyada oturub verilişimizi aparardıq. Dedim ki, fərqli olsun, gələk bağ evinə. Burada çəkək həm də Novruzdur, tonqal qalya, papağa sağ. Mən bilmədim, bu qədər soyuqdur. Havanın soyuqluğu problem deyil. Əsas münasibətimiz istə olsun. Bu yersiz zarafatıva qızışdım. Tutub yenə şairliyi, fikir vermə. Ev necədir, əsas onu de. Ev də nə ev? Rəşad. Təsəvvür edin ki, mən də evə gedəndə deyirəm, evə gedirəm. Bu evin yiyəsi də evə gedəndə deyir ki, evə gedirəm. Yəni, bu da evdir, o da evdir. Nübar, bu evdirsə, bizim qaldığımız nədir? Evcik. Məncə, əsas evin böyüklüyü deyil. Ürəyin genişliyiydi. Mən qayıdıram. Gedim mən? Yox, yox, yox. Bütün bu dediklərinizi evin yiyəsi eşitməsin. Bu evin yiyəsi kimdir ki, bax. Məncə, məşhur adamdır. Həm də imkanlı adamdır. Buradadır özü? Yox, gəldim ki. Gedək, baxaq. Bəlkə içərdədir, bilmirəm. Sən tanıyırsan, ha? Yox. Rəşad, sən tanıyırsan, ha? Rəşad. Keçək içəri. Keçək, dondum. Dondum. İstəyirəm, deyim ki, gül kimi evimizdə otur... Mən qulaqsım, sus. Deyirəm ki, gül kimi evimizdə oturub bayram keçirdəcəyidik. Amma nəyimiz yoxdur, gül kimi evimiz yoxdur. Aha, görə gül kimi qram olur. Nədən narazsan, babam? Nədən narazıyam? Şəkərbura paxlavanı tapşırdıq, mübarə etibar elədi. Gətirəcək. Deyəsən, qoğalı şəkərbura adı ilə gətirib verəcək bizə. Gəlmir, alın, bir dənə zəng vuracaqsın da. Ümumiyyətlə, şəkərbura olmasa, Nübarın özünü də süfrəyə qoya bilərik, şəkərbura. Şəkərbura kimi. Bir dənə dedi. Dedi bir dənə, dedi bir dənə. Başlayaq. Mən bu geniş məkanda alqışlayıram, ışıqlı məkanda. Onda bu dairədə qrup demək istəyirəm. Bu dairədə, dairəyə var bir dənə, bu dairədə paxlava kimdir? Mənim fındıq qoymaq istəyirsin ya. Nübar, nə oldu, ay Nübar? Nübar! Dayan da, dayan. Mən zəng edəməsəm, xeyri yoxdur yəni. Zəng olmasam gəlməyədir. Bax, birincidir. Yestadı birincidir. Haradan başlayaq ya? Ümumiyyətlə, bir yerdən başlamaq lazımdır həyata. Fındıqdan başlaya bilərsən, məsəl üçün. Alo! Gəldim, çatıram. Az qalmışam, çox az. Abboy vermişəm, tanışırım.
geldim çattım. Başka. Bravo. Oo. Bravo diyende ki, bakanda bilinir ki... Özü pişirmeyi. Ay sağ ol. Dükkandan alıp. O ne de sübut eləyə bilərsin özü pişirmeyi? Deyil hem de. Deyim neçə qat yaymışam. Neçə qat yaymışam? Paxlava neçə qat yayırlar? Yani onu bizden soruşsa biz onu bilmem məcburiyyətində deyirik. Yani, paxlava. Ama benim yaxşı borş pişirdiğimi bilirsin. Paxlavadan borşa gördünüz ya çeşitli. Çok güzel kesildi. Mühteşem kesildi. Borş da, paxlava da dadlı yemeklerimizdendir. Biz niye nübari görüp ayağa durduk onu bilmirəm. Çünkü siz beni çok istiyorsunuz ona göre. Burada eləşirəm. Özüm bilirsin, hadi sizin. Müvəqqəti olarak. Niye müvəqqəti olarak ki? Ne olacak ki? Özümüz iyiydi onsuz da. Özümüz iyi, ev bizim de öyle. Mesele odur. Esas mesele biz indi buradayız ve ben çay demlemişim, çay da getireceğim size. Paxlava da hazırdır. Sen, çay kime demletmişsin, ne onu denir? Hiç kim yoktu bu boyda evde tek damla. Demleme de bir sizden ne diye. Gidip kaynar suyun içine sağlayıp böyle getirir ki demlemişim. Günah mendedir ki, ben sizi düşünürüm. Söz veririm, bu Novruzdan itibaren daha sizi düşünmeyeceğim. Ama sözün üstünde dur da, beni düşünme. Fahişeyle, beni. Yaxşı, seni düşünmeyeceğim, Rəşadla Pərviz'i düşünəcəm. Ama Novruzda adətən küsənlər barışır, sən küsməyə meyillisən. Yok, tabii ki, mən sizin ətinizi yesem de sümüyünüzü çölə atmaram. Sən Pərviz'i düşünmək istəyirsən, mənə də qatırsan o gözünə, lazım da istəmirəm. Yok, mən üçünüzü düşünmə. Də düşünürəm. Mənim sümüyüm ağırdı, mənə çox o qəşəng misal var, bax, bu Novruz bayramında atılan misallar da yada düşür. Qol qırılar, yel içində qalar. Deməli, ətinizi yesem de sümüyünüzü çölə atmaram. Sən bilən məşhur qarpız misalın var, onu da bilən deyər. Qarpız. Qarpız, Qarpaz misalını. Yerli ki qarpaz. Allah heç kimi sizin dilinizə düşürməsin, amma bizim bu dördün ağında bugün ağırmağa heç kimimiz olmadı. Oturmuşduq Gül kimi studiyada, niyə gəldik ki bura? Ağardacaq idik bir qonağı. Bəlkə bugün bir təklif eləyəsiniz, kimisə çağırlar, yoxsa yoxdur özünüzü... Saatdan xəbərim var, kim gələr, hamı bayramda evində, eşiyindədir. Doğru heç kim gəlməz. Onda özünüzü... Müğənnilər isə ümumiyyətlə gəlməz. Ya? Çünki... Qapıdır. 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 Papaq deyəgən. Papaq deyil, hər halda evin yerisi gəlib, bu boyda məktub yazmış deyil. Gedim, baxın, mən cürət eləyib ora gedə bilmərəm. Gedim, Pərviz. Təbii ki, Pərviz gedəcək. Bəli. Üstümdə də axı. O yoxkən mən də burada oturum. Evin yerisi isə qabaqcadan de bizə. Mən buradan çıxıb gedəcəm. Açılır hə. 10 dəqiqə gözləyəcəyik, gəlməsən, elə 1 qram vergimizə dur. Sizcə necə adamdır evin sahibi? Evdən görürsən ki, yaxşı adamdır. Məncə də imkanlı adamdır. Bəs sizcə xarizmatikdir, ya dramaturg xarizmatikdir? Bu belə evi varsa xarizmatikdir də, yəni. İmkanlısa xarizmatikdir avtomatik. Mən sizin kimi düşünmürəm. Siz zaten məni anlamırsınız, heç bir zaman anlamamısınız. Bir dənə deyim sənə, Rəşaddan yaraşıqlıdır, bəsdir adam. Olub ki, Rəşad sənə görür. Biraz mənə oxşarlığı var. Efendim, hoş geldiniz. Yoldaşlar, ev yiyəsi deyilmiş gələn. Bayramımız var. Tabi, evin sahibi sənsən? Yox, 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 mən sahibi deyiləm. Bildim buradasız, dedim gəlim deyim sizə. Ama sizin sizinizdən görürsən ki, siz bu evin yiyəsi ola bilər. Təşəkkür. O bahalı sizin hiss edirəm ben, ona göre dedim. Tabi, sən deyilsən də yəni? Yox, yox, mən deyiləm. Mən almışam, qapıda bütün məlumatları almışam, narahat olmuyor. Dosya məndədir. Hə, heç nə olmadı, xoş gəlmişsən. Əyləşin orada. Yenidən döyüldü qapı. Bəlkə bu dəfə ev yəsidir. Tək gəlmişsən, yoxsa... Hə, mən tək gəlmişsən. Bəlkə də evin yəsi göndərib, Tofiq ki, get məndən qabaq, bax gör, nədən vəziyyət. Yenə mən gedməliyəm. Bir dənə də, bax xaşı. Ümumiyyətlə, sən get, gəl adama gezmək qalır. Tofiq, necəsən? Əla, siz necəsiniz? Biz yaxşıyıq. Sağ olun, mələk. Bayramınızın mübarək. Sağ ol, sənlə vahəm. Necə gedir işlərin? Əla, yaxşı. Bu bayramda nə cəb sən Bakıda? Biz düşündük ki, müğənnilər olmaz Bakıda heç. Hə, mən dedim, mütləq bir vaxt eləyim, gəlin sizə deyim. Çünki çoxdan da planında var. Görsünüz, adamın dostu olanda Tofiq kimi dostu olsun, gərək. Ev yiyəsi. Yox, yox, dəqiq ev yiyəsi. Qarlı, o deyildi. O bayramdır, hələ var. Farid! Hoş gördün asla. Neydi, bıcaqlaşırıq yoxsa ya? Farid, sən neyinirsən burada? Hoş gördün, Tafik. Hoş gördün. Necə neyinirsən? Mübarək sürprizimiz var idi. Mübarək sürprizimiz var idi, ona görə bugün Farizi dəvət elədik. Bəli. Sən də bizə... Mənim üçün də sürpriz oldu. Ha, gözəl. Mənim üçün də sürpriz oldu əslində. Xoş gördük, necəsiniz? Aaa, yaxşı gəlmişkən. Hə. Yaxşı gəlmişsiniz. Yaxşı gəlmişim. Burada zaten bu boyda evdə
çok büyüktür. Hələ gəzib bitirə bilməmişik və belə yox, soyuq. Yox, darıxırdıq deyəcəksən, mən darıxırdım. Mən darıxıram şəxsən. Mən darıxırdım və gəliblərsə oxuyacaqlar əlbəttə. Təbii ki, mütləq. O zaman siz söhbət edin, qaynaşın bir-birinizə, isinişin, mən gedim çay gətirim. Aha, getdik. Allah üzümüzə baxdı. Axır ki, hamı öz vəsvəsini bildi. Aha. Bəlkə Tofiqdən bir mahnı alaq. Oxuyaq. Neysə satırsan Tofiq, bu elə başa çıxır, elə bir mahnı alaq, bax, olsun. Hə, çay gəlinəcən olar. Bəli, məncə də, məncə də. Tamam. O qədər çox sevirəm ki. Nevronorm, sakitlik haqqınızdır. Nevronorm tamamilə bitki tərkibli sakitləşdiricidir. Amma yalnız sakitləşdirmir, həm də əhval-ruhiyyənin yüksəldilməsində də mühüm rol oynayır. Stres, əsəb, həyəcan, xroniki yorğunluq, depressiya, yuxu pozğunluğu və bu kimi başqa göstəricilərə qarşı effektiv vasitədir. Tamamilə bitki tərkibli olduğu üçün asıllıq yaratmır. Biz səhnə adamları da efir həyəcanını aradan qaldırmaq və əhvalımızı yüksəltmək üçün Nevronorm istifadə edirik. Nevronorm, sakitlik haqqınızdır. Deməli, Fariz bilir, Fariz bir dəfə bizim dördün ağında studiya dəyişimizdə olub. Sən buradan gedəndə bir xeyli 2 kilo, 3 kilo arıqlayacaqsan kinesa vasitəsi ilə. Zarafatlara görə də. Hə, soyuq zarafatlara görə. Çox soyuq. Devamlı, devam gətirə bilirəm, gördüyünüz kimi hələ ki. Nevronorm da girəm. Verilişdən qabaq 80 kilo idim axı, verilişdən çıxanda 76 kilo olmuşdu. 2 kilo da bu zarafata görə. Ya, sən... Bəs mən sənə niyə hər səbah gətirirəm o tortları, kurabiyələri, çörəkləri ki, yiyəsən? Redaktorunu soruşur ki, Faris, sən belə arıqlamısan da, bunu nəyə borçlusan? Kasbçılığa. Yox, o da. Banka da borçlu. Təşəkkür edirsən də, bizə belə başa düşün. Nə bilim, mən sizə arıqlamaq istəmirəm, bizim də sən.
Hara, hara yani. Sadece formada kalmasın ya. Hara. Bir de Eşad forma verersen de bariz de formada kalmak. Karabağ'ın forması. Yok, Juventus'un forması var. Juventus'a veririm. Problemi yok. Dolar. Çözel. Bunu da ne diyorsun? Yarın kodu getireyim zaten. Yok e, Faiz'e ne diyorsun? Diyor, Faiz sen mahnı yazar. Gayalı olan. Forma gayalı olan. Ne diyorsun? Yok, atkaz yok de. Bir şey yok. Bir şey de teklif edeyim. Bir şey teklif edeyim ki yok. Faiz bu dakika yani... Evet. Çok istiyor ki bütün en qəşəng mahallar onun olsun. Çünkü çok özünü en yaxşı yerlerde görmek için iddialıdır. Hmm, bunu yaxşı dedi. Nəzərə alaq. Hamı istəyir. Hamı istəyir ki en qəşəng mahnı onun olsun. En qəşəng paltarı o geyinsin. Ama etiraf... Ben Elayiz Məmmədoğlu'ndan soruşmuşam o ilə. En yaxşı mahnılar onun olmalı. Ama etiraf edirəm ki dostlar, həm Tofiq, həm Faris son illərin en yaxşı hitlerini, en yaxşı mahnı seçimlerini edən gənclərdir və mən doğrudan sizinlə fəxr edirəm. Təşəkkür edirəm. Gənc olmaq çıxmayıb çoxusu da. Amma nə bu? Eşidim. Eşidim. İndidir onları ki tadlar. Ümumiyyətlə o mahnını seçəndə necə seçirsiniz? Yaxşı pis olduğuna necə qərar verirsiniz? Və yaxud da bu hit olar olmaz. Bu qərarı necə verə bilirsiniz? Yəni, valla hit olar olmaz məsələsində mən ümumiyyətlə razı deyiləm. Qəşəng mahnı olmalıdır, ürəyimə yatmalıdır. Komanda şəklində oturub hamımız dinləyirik. Belə də yəni kantasından. Amma əsas odur ki, ilk qulaq asanda artıq mahnı bilməsən ki, bu sənindir. Hit məsələsində qalınca Tofiqə çox dəstəyəm. Yəni onu Justin Bieber, Rihanna belə bilmir ki, o hit olacaq yoxsa yox. Amma şəxsən öz adıma deyim, mənə mahnılar göndəriləndə, yəni bir mahnı göndərilmir də, 10 dənə, 20 dənə mahnı göndərilir birdən Əlifdən və qulaq asanda sənin belə sarı telinə hansı toxunursa, hansı sənin dilinə dolanırsa, axşam yatırsan, səhər duranda artıq onu zümzümə edirsənsə, artıq bilirsən ki, bu mahnı dillərə dolanacaq və bu sənin mahnındır. Bir də belə bir şey var, yəni mahnı ola bilər, gözəl olsun, amma o Fariz İlyasa uyğun olmaya bilər, tam Tofiq üçün yazılmış bir mahnı ola bilər. Yəni tərz olaraq, ifa olaraq, ötürdüyü mesaj olaraq, ona görə də yəni, biz deyir ya, ən qəşəng mahnı hamı istəyir. Əslində, mən deyərdim ki, hər kəs gərək özünə ən yaraşan mahnıları seçsin, bax o zaman orada olur. Mən də açıq, mən də uzun müddət istəyirdim nəsə bir mahnı ifa edeyim. Gülmə də, söhbət edirəm. Mən ciddi söhbət edirəm, qarşı. Neçə müddətdir dilimdə yatanda, qalxanda ala gözlü mağasını zümzüm edirdim. Sonra gördüm, ona Akif İslamzadə oxuyub, ona görə də oxuyub. Biraz gecikmişəm. Yüngül. 30 il gecikmişəm. Amma Fariz maşallah bu qədər ürəyi ilə danışdı mahnıları haqqında, musiqi haqqında. Tofiq bəy dinlədi. Bence indi növbə faal. Otlandıraq eşkilər. Otlansın! Bu Novruzda, bu Novruzda tongallarınızda odlansın, ürəyinizdə odlansın, ruhunuzda odlansın. Amma eşkdən odlansın. Eşkdən odlansın. Amma bütün mənfi, toksik hadisələr, negativ insanlar hamısı da belə odlu, alovlu çıxsın, geçsin. Yaxşı qutardıq. Amin! Mahnotu əmrlər baxsın. Odlansın eşk. Ətirlər qarışsın, hisslər danışsın. Baxışınla qəlbim eşqdən alışıb yansın. Bu sevgi dastanı dünyaya yayılsın. Hamı bizim sevgimizdən danışsın. Zamanı biz alaq heçə, gecə yaman uzun gecə. Məni sənlə görən tək aydı o da gizlincə. Hiss edilmir mənə heç aman, dayanmadan doymadan. Yaxın ol toxunum sənə bu gecə səssizcə. Odlansın eşk, hisslər alovlansın. Bir an zaman dayansın, duygular havalansın. Odlansın eşk, hisslər alovlansın.
kalbim eşkten alışıp yansın. Bu sevgi dastanı dünyaya yayılsın. Hamı bizim sevgimizden danışsın. Zamanı biz alak geçer. Gece yaman uzun gece. Beni senle gören tek aydı o da gizlince. Hissedilmir bana hiç aman. Dayanmadan doymadan. Yakın ol tohumum sana bu gece sessizce. Odlansın eşk, hisler avalansın. Bir an zaman dayansın, duygular havalansın. Odlansın eşk, hisler avalansın. Bir an zaman dayansın, ehtirastan her yan alışıp yansın. Bir an zaman dayansın, duygular havalansın. Odlansın eşk, hisler avalansın. Bir an zaman dayansın, ehtirastan her yan alışıp yansın. Dilan Farzı parodi edeyim, hemen seçiyorsunuz. Odlansın eşk! Yok, ben sizden. Bura kadarım bilir. Oğlu ki Farizi yaraşıqda parodi eləsin. Yani bir tane... Eşemi de ama kipriklerini çək yatımdan, kaş eylə. Elə çək ki kirpiklerim uzun dişsin. O kipriklerim benim ömrümden uzundur. Papağımı da yeni demedim, daha hazırlamışsın. Bunu hazırlayan hanımı tanırsan sen? Yok. Bakı Milli Geyim Evi, Könül Hanım, Vəli Bəyli. Təşəkkür edirəm bu gözəl araqçına görə. Könül Hanıma təşəkkür edirik ki, bugün arzusunu yerinə yetirmiş. Könül Hanım, araqçının bizdədir. O, sərmişəm çəməndə necə idi? Onun deyilməsini, bu bizdədir. Araqçının məndədir, dəli qurbanın. Haydi, haydi. Araqçının məndədir, aynəli qurbanın olum. Sərmişəm çəməndədir, ləli yar ləli. Ay ləli yar ləli yar ləli. Ay ləli yar ləli yar ləli. Ay ləli yar ləli yar ləli. Alem gözələ dönsə ləli qurbanın olum. Alem gözələ dönsə ayləli qurbanın olum. Mənim gözüm səndədir ləli yar ləli. Ay ləli yar ləli yar ləli. Ay ləli yar ləli yar ləli. Ay ləli yar ləli yar. Ləli, ləli. Hələ belə sonluq edirəm. Dostum deyib verilişə kimi çağırırsansa, o veriliş bitəndə bizim dostumuz olur. Bəli, o səmimiyyəti hiss eləyir, sağ olsun. İnşallah ki, bu verilişin sonunda belə olar. Və mən çox xahiş edirəm, sən Tofiqlə o ənənəvi davam elə də. Toy məsələsi də, toy məsələsi. Biraz. Söyləyəni bahis olmaq. Biraz, niyə görə açmadım o söhbəti? Qız evində problemlər çıxıb. Görəyim ya, xeyli. Ama. Xeyirlisi. Ayağım düşməyib, yoxsa nəsə? Qız evi yaman nazlıdır, bu qız evi yaman nazlıdır. Ama, elə o yerində. Deməli, Tofiq, mən bir çox qonaqlarımızı, indi hamıya yox, belə deyim də, toyumda görmək istəyən qonaqlardan. Efirdə söz alıram ki, mənim toyumda gəlib təmənnasız iştirak edəcək. Restoranda yer qalmayacaq. Qonaq olur deyir ki, mən gəlib həm oxuyacam, həm də 100 manat alacam. İndi o daha öz işi. Amma belə hallar çox. Amma imzalayırıq da dəqiqdən. Qələm. Elə bilim dəvətnaməni çıxarır. Zaur maşını hazırla, zaur. İndi yazım mı, yazmayım mı? Yazaq. Yazaq. 9-un yarısına yazıram səni, 9-a qədər. Dəqiq işləyir. 9-a qədər deməli Eldar Qasımov var. Sonra Nadir. Fariz açılış eləyir. Fariz var. Varam. Mən kim dəvət eləyəm? Yox, sən dostsan. Sən şey tamada kimidir ki. Hazıram bura. Onun Yusuf var. Ona işləmiş eləyək. Olar. Onu işləmiş eləyək çünki diskotekanı yola bilər. Söz diskotekanı da düzəldi. Bunu da həll elədik. Mən rahatam belə işlə. Həmin günə bir 10 minlə bir təklif gələ Tofiqə.
Doğru. Bu həvəsini alsın da ay Fari, sən Allah. Həll eləyər 10 mindən bir pay göndərərik, elə bilər ki, oturdum. Doğrudan bir dənə sual verim, maraqlıdır. Hər ikinizə verirəm bu sualı. Misal üçün bir toy danışmışsan, tutalım 10 minə. 10 min minə bab, deyə bilmirəm. 10 min o qədər olmayıb ki, deyə bilmirəm. 10 minə. 10 minə. 10 minə deyə bilmirəm. Sən o Acun kimi qara köynə giyinin, mən kasıb oğlanım deyən oğlan deyildi. Hə, hə, hə. Tutma adama. Azərbaycan reallığı o deyil. 10 minə. İndi ama 1 manatdır. 1 manat, 1 manat, 1 manat. Sən 1 manat. Çapbıltı ilə deyil, bir dənə toy danışmışsan. Həmin toyun gününə zəng gəlirim, ya xaricdə, ya Azərbaycanda 5 qatı. Nə baş verəcək? Sən mi desən, mən o məsələlərə, o əziyyəti, o stresi çəkməmək üçün bütün əziyyət atmışam Zaharın üzərində. Onun sualı Zaharın. Valla, ona ümumiyyətlə heç mənə deyə də bilməz. Çünki onun stresi mən çox belə həyəcanlı insanım da. Yəni, hər şeyin o əziyyətini çəkirəm, fikirləşirəm. Ona görə çalışıram ki, bu məsələlərində, aynən bu iş, o işlə üst-üstə gəldi, deyək ki, burdan harasa tələsiriksə, bu şeyləri deyirəm mənə demək, qurban olaram. Mən çünki onun stresindən çıxa bilmərəm. Həqiqətən belədir. Mənim, amma yəqin ki, yekunda o qərarı sən verməlisən də. Yəni, 10 minə danışdırım, əvvəlcədən danışdırım toya. Toydan sonra əgər, son elə bir ki, həd qalıbsa ki, artıq iki yoldan biridir mən qərar verməyimsə, hə? İndi onu da bilmirəm, valla. Amma... Yox, mən yenə də üzr istəyirəm, Pəlçov. Mən sənin sürdüyün maşından başa düşdüm, sən hansını seçirsən. Aaa, haşiyə çıxıram. Sürdüyü yox. Hə. Sürücüsü var adamın. Yəni, özü idarə etmir. Sağ olun. O detalı atlamayaq, xayiş edirəm. Bir gün inşallah növbəti bayramı sizdə qeyd edəyək. Sevə sevə. Hacı maşını da qeyd edəyək, maşınla hamımız yerləşərik. Tofiq, bizdə belə bir rubrika var. Əlifbadan bir hərif seçirsən, verilən suallara o həriflə başlayan söz və cümlələrlə cavab verirsən. Seçirsən deyəndə ki, sənə var, pulun verib alaqsan. Zığını istəyirəm. Təzəvvə elə, 32 həriflə heç birini bəyənmir. Bununla 30-cu hərfi alır ki, təzə hərif. Hansı hərif? En nəsə elə, hə, Novruz bayramı. Novruz bayramı. Necə gözəl adım var. Həyəcanlandırma. Təlif edin biraz məni. Tofiq, necə sən nə var, nə yox? Normaldır hər şey, yaxşılıqdır. Gözəl, gözəl. Özünü bir sözlə ifadə elə. Yenə normal deyəcəm, yaxşı yox. Özümü bir sözlə ifadə eləyim. Nə desəz məndə var, inansız yəni. İnanırıq, inanırıq, açıqı. Sevgi nədir? Nədir sualı məncə yanlışdır, sevgini yaşamaq lazımdır və nədir sualı mənə lazımdır? Opa! Tofiq, bir mahnı zümzümə eləyə bilərsən, N hərfi ilə. Neyləyim, neydi o? Nərdəsin, nərdəsin? Nərdəsin, nərdəsin? Dərəynənəynənə. Bilmədiyim mahnı. Nərdəsin, bilir. Beni unutsun, nərdəsin, nərdəsin? Bunu sen diyemezsin, neredesin? Beni unutsun demişsin. Nevranorm, sakitliği hakkınızdı. Nevranorm tamamıyla bitki terkibli sakitleştiricidir. Ama yalnız sakitleştirmir, hem de ehval ruhiyenin yükseldilmesinde de mühim rol oynuyor. Stres, əsəb, heyecan, kroniki yorğunluq, depresiya, yuxu pozğunluğu ve bu kimi başka göstericilere karşı effektiv vasitədir. Tamamıyla bitki terkibli olduğu için asıllıq yaratmır. Biz səhnə adamları da efir heyecanını aradan kaldırmak ve ehvalımızı yükseltmek için Nevranorm istifadə edirik. Nevranorm, sakitliği hakkınızdı. Ne bilim, ne bilim, ne bilim. Belki de kalbin daş imiş. Ne bilim, ne bilim, ne bilim. Sözler sen bilersin. Tanim bilim. Ne bilim, ne bilim, ne bilim. Ne bitenden çok gözü çaş imiş. O mene yalandan sevgilim sevdim. Bilir seni. Ne dedi sen? Ne bilim, ne bilim, ne bilim. Nəbi səndən çox mu bilir? Elə də olsun.
sen insanın yaşam işine soyuq oldu buralar yoxsa? Donur he. Aha, bizdə hələ suallar davam edir. Tofiq, burdan Azərbaycan xalqına nə demək istəyirsən? Novruz bayramınız mübarək olsun. Həmişə hər gününüz bayram kimi keçsin inşallah. Bu sonuncu sualdır. N hərfiylə həm Tofiq, həm də Fariz bu suala cavab versin. Qadınlar nə istəyir? Nə istəmir ki? Opa! Fariz, buyur. Bir dakika. Sen ayının dostusan yoksa... Ben dedim axı, verilişin sonunda değişir situasiya. Ne bileyim. Fariz, sen içine Perviz Arif girmeyin evvel, ya ne olur? Fariz niye bütün mahalların axırı meyxana kimi tutarı? Onlar bilir. Fariz, sen niye böyle Perviz Arif kimi danışırsan? Ne olar ki? Sağ ol. Mənə qan elədir mi bu cavablar? Qan elədir. Bəs deməyiblər. Verilişdə mən... Bir səni bağışlayayım, bu zəngi götürməliyəm. Ha? Bəli. Hə, tamam, oldu, çox sağ olun. Çatdıraram. Oldu. Bağışlayın dostlar, daha yaxşı məclis çıxdı mənim. Yox. Tovik çox yaxşıdırsa mənə də aparır. Aparıcı lazımdır soya. Olar, bəlkə komanda şəklində gedə bilərəm. Bu dəfə gedeyim. Tofiq, bagajda mən də maşını sağ olun. Qafara gəlirsən, Tofiq, doğrudan. Məni bağışlayın, bayramınız mübarək olsun. Mən bəzi məsələlərə görə pul qazanmaq lazımdır. Şəkəri bura bişirmək lazımdır. Bəli, əli samaşa. Tofiq bəzi məsələlərə görə gedir. Yəni, biri nagah olun, bəzi. Rəşad, belə detallı göstərir. Olmayıb deyə göstərəmirəm. Bir də toyumda belə eləyəcəm. Bu arada bir də bunu da qeyd eləyim ki, o hədiyyə məsələsi də hədiyyəni də həll eləmişəm. Aha. Zaura demişəm, göndərir, özü də necə lazımdır bir hədiyyə. Sevə-sevə bir mahnı oxuyum sonra. Gedə bilərsən, hədiyyə varsa problem yox.
Teşekkürler, bayramınız mübarek olsun. Deyirəm uşaqlar, pul nəşirin şeydir. Görürsüz? Mən bir daha əmin oldum. Tofiq gedən kimi onun bu sambalı mikrofonunu Farizə verdilər ki, götürsün danışın. Uğur gətirən mikrofonu diyor bu, 100 dəqiqə zəng gələcək. Ay Allah. Sən narahat olma, ona zənglər gəlir. Nə zəngi gəlir ki mənə? Nə zəngi gəlir? Bankdan zaktan, Fariz, nardan yığılır? Mən niyə narahat olurum Fariz zəng gələcək? Uşaqlar, deyirəm bəlkə yumurta döyüşdürək. Elə bəlkə çay süzürəm, çay süzüm sonra. Mən çay süzərəm. Lazım deyil, Pərviz. Yumurtanı nədən döyüşdürürük? Yaxşılıq deyil, deyil. Soyuqdan. Belə edirik. Kənd yumurtasıdır, şəhər. Fariz, elə bir şəhərdir. Fariz udursa, bir dənə mahnı oxuyur. Hə. O zaten oxuyacaq. Bəs utsa mahnı oxumuyor? Yox, utsan bir dənə oxuyur. Utsa... Əksinə mahnı oxumaq... Yəni, məşəqqətli işdir. Yəni... Məşəqqəti gördünüz. Məşəqqəti... Rəm məşəqqətə görə xarş edirəm. Çiçəklər açmasa gələrsən yaz gələr. Çiçəklər açmasa gülərsən göy gülər. Bəsdir bu qədər. Döyüşdürək. Bir dənə döyüşdürməmişdən qabaq mahnı var. Bəh, bəh, bəh. Dayıra, bəh, bəh. Bəh, bəh, bəh. Mən də orası yatmaz çıxarım. O mahnı necə idi? Bəh, bəh, bəh. Quşlar açır, bəh, bəh. Yox, yox, elə mahnı yoxdur. Emin bax, yumurta gətir, elə mahnı yoxdur. Quşlar açır, bəh, bəh, bəh. Quşlara bax, bir dənə. Quşlar açır. Quşlar açır. Biraz da sınırı qədər. Güllər uçur. Yaşan mahnı. Cəh, cəh, cəh. Bəh, bəh, bəh. La gel gel güzel yar sevirəm səni. Gel gel güzel yar sevirəm səni. Ray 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 bəh bəh bəh. 20 xalda Farizin axırına yazdım. Mahnı tapdığına görə. Tamam, yumurta döyüşdürək. Gözəl dəyiş və naz olur bəh bəh bəh. Belə. Yumurtanın bəh. Bəh, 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 ev yəs, ev yəs, öldürəcək. Kədəri qəmi az olur, bəh, bəh. Əlim yandı, ev yəs, orada sal elə. Ev yəs, öldürəcək. Rəşad. 10 dəqiqədən bir cümləsi yanınıza düşür. Əli samaçaklar, o deyirlər, incə sənət qurban tələb edir. O budur, budur, o başqa şeydir. Onu həmən sirin, başımıza iç açmayaq. Hə, görək indi bugün yumurtada kim udacaq? Mərcin davamı olmadı. Biz utsaq... Qonaqlıq verəcəkdin. Nə qonaqlığı? Biz utsaq, sən qonaqlıq verəcəksən. Sən utsan, biz qonaqlıq. Adam soruşur ki, nə qonaqlığı? Deyim də sənə. O təndirdə qabırğa olur, nə idi onun adı? Səbət. Səbət, səbət kebab nətərdir? Bah, nə oldu? Siz 4 nəfər açacaqsınız onun üçün. 4 nəfər açmayacaq. Sənə mərcin sürpriz edəcəyik. Sən necə elədin? Hə, mən mərcin bu qonaqlığı, siz qabırğa. Yox, mərcin bu istəmirəm mən. Yox, yox, yox. Kebab qonaqlığı. Milli bayramdır. Ver görüm, bir yumurtanı ver görək. O ağdır, rəngidir, rəngidir, rəngidir. Geliyor, geliyor. Bir, bir dəqiqə, iki. Bir dəqiqə, bir dəqiqə, belə tutarlar. Qırıq yumurtanı vermişdi mənə. Qırıq yumurtanı vermişdi. Gözlə, bir dəqiqə verim. Yaxşı, inan, inanmırsansa al birini də, görək. Əməlli başlasın. Ver onu. O bayaqçı mərzi idi. Yo, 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 ver. Hiləgərliyiniz. Mən vuracam, mən vuracam. Hiləgərliyinizin üstünü açacam. Yo, onda indi mən vuracam. Vur. Valla bəxtin yoxdur ya. Ay Fariz, indi ki bax... Yaxşı, qonaqlıq məndən. Farizdən dördün ağına kebab qonaqlığı. Bəli. Faktdır, xalq izlədi, yazıldı. Farizin ağzından söz çıxdısa qanundur. Bəli, bəli. Şəxsən Nübarın mənim həyatımda ən böyük faydası burada sən udmaq oldu ki, mən kebab yiyəcəm. Uzağı Tofiqi çağıracam, həll eləyəcək də, nə var elə? Hoppa! Tofiq, buradan... Tofiq! Tofiq Tofiq! Deməli dostlar, uduzmağım şərəfinə sizə ekskluziv, ilk dəfə hələ heç onlayn platformalarda da yoxdur, yayımlanmamış bir mahnımı ifa edəcəm. Mahnı adlanır bu Novruz bayramının şərəfinə Şirin Şəkər. Bəli, ekskluzivdir. İndi siz qərar verərsiniz. Mahnıya keçməmişdən qabaq, fikir verdinizsə dedi ki, uduzmağım şərəfinə. Həyatda elə insanlar var ki, Farizin uduzmağı onlardan şərəflidir. Bəli. Şirin Şəkər, dinləyin. Həyatınız da şirin və şəkər olsun. Olsun, olsun. Red
Geçmiş değilken sen de çekici görürken vurulmuşam möhkem bir de görüşey belkem şirin şeker şirin şeker şirin şeker şirin şeker şehirler yeri altırın küle yonu mene getirin Görüşmüştü yerken sen de çekici görkem vurulmuşam möhkem bir de görüşey belkem Çox sağ ol gəldiyin üçün. Təşəkkür edirəm dostlar. Qonaqpərvərliyiniz üçün, gülər simanız üçün. Nə olur başqa? Öz evimiz deyil deyə belə idi. Öz evimizdə belə deyilik. Əziz xalqımız, dəyərli bizim tamaşaçılarımız və xüsusən də Fariz İlyas sevərlər, sizləri Novruz bayramı münasibəti ilə təbrik edirəm. Qoy, Novruz bayramı bilirsiniz də bizim xalqımız üçün yeni il hesab olunur, yeni gün mənasını verir. Bu gələn yeni gün, bu bahar, bu gələn illər hamımıza xeyirli düşərli olsun, süfrəniz bol bərəkətli olsun. Dünyada yaşanan pandemiyalar, viruslar, böhran Onlar bizdən yan keçsin, həyatımız hər zaman bahar fəsli kimi ətirli, təravətli və çiçəkli olsun. Mübarək olsun, mübarək olsun. Mikrofonu qaytararsan. Novruz bayramınız mübarək olsun. Hey! Fariz mikrofon, mikrofon. Ay kişi, ay uşaq. O mikrofon olacaqdır. Fariz də gəldi getdi, Tofiq də gəldi getdi. Evin gəlsi gələnə qədər dedik güldük. Mənə də biraz kədər gəldi, getdi. Hə, kədər gəldi, getdi. Yeni yenə fikir. Belə bununla bəlkə deyəsən. Demək olar bu, hə, kədər gəldi, getdi, gözün yaşı. Məndən uzaqlaşdı. Hə, bir də itim burada var. Yaxşı. Görsən ki, qafiyə açıram sənin üçün. Bir də gözlüyü, gözlüyü bir dəqiq. Saç. Deyirəm, stop. Allah. Zeynəyin. Gör ki, gör, ev yəsidir bəlkə. Elvin? Elvin var burada. Anam. Buradadır, buradadır. Nömrəyə bax, nömrəyə bax. Bəli. Bəli, bəli, Elvindir. Pərviz Arif. Burada dur, burada dur. Ha, verə bilərəm. Problem yox. Pərviz. Dedin, kimsənsən, mənim üstündə. Kimdir danışan? Bəli, Pərviz. Necə yəni, bara verə, yəni, su. Dünün var, tanıyorum. Bir dəqiq. Dedin, kimsən, mübarək, soruş kimsən. Alo, bəli, bəli, siz tanımadım, kim idi? Yox, siz hansı haqla belə deyirsiniz ki, başa düşmədim. Necə yəni? Yox, siz kimsiniz? Niyə zəng eləmişsiniz?